İndi söhbətlərin əzəl mübtədası Qarabağ olsa da xəbərdən bir xəbər yoxdur. İndi elə bir yer də yoxdur ki, orada bu problem müzakirə olunmasın. Məsələn, biz həmin məsələni burada danışırıq, amma Aşıq Yediyar öz sənət yoldaşlarını kənd təsərrüfatı muzeyinə yığıb Qarabağ problemini müzakirə eləyir. Həmin məclisdə müstəqil sənətkarlarla yanaşı iqtidardan və müxalifətdən olan musiqiçilər də toplaşıb. Çünki Qarabağ məsələsində iqtidar, müxalifət olmamalıdır. Lissabon sammiti perdedir göze, düşmenle barışmak yaraşmaz bize. Gelecek nesiller tüpürer üze, namusum gayretim biharda kaldı. Yurduma dönmeyim, ne vaxta kaldı ay gaga, ne vaxta kaldı. Namusum gayretim biharda kaldı, yurduma dönmeyim. Ne vaxta kaldı ay kağam, ne vaxta kaldı, ne vaxtır kalmışam yurduma hasret, yurduma hasret. Elime obama, evime hasret, evime hasret. Her günüm min azap, her günüm dehşet, yurduma dönmeyim. Ne vaxta kaldı ay qağa, ne vaxta kaldı. Her günüm min əzab, her günüm dəhşət, yurduma dönməyim. Ne vaxta kaldı ay qağa, ne vaxta kaldı. Qarabağda, Qarabağda gözüm kaldı Qarabağda. Qarabağda, Qarabağda sözüm kaldı Qarabağda. Qarabağda, Qarabağda sazım kaldı Qarabağda. Size söyleyeyim, milletin yarısı hele dardadır. Yaşasa da kaçkın düşergesində, fikri düşüncəsi Qarabağdadır. İşsizlerin ümit mezarı, fikri düşüncəsi Qarabağdadır. Yardım alıb aranın ucqarında, yardım alıb aranın ucqarında, keyf edirik qaçqın komşalvarında. Fikri düşüncəsi qara.
Qarabağdadı. Əzizim Yevro Şura, həsrətik pendir şora. Əzizim Yevro Şura, həsrətik pendir şora. Gün gəlsin yol açılsın, Laçından, Laçından böyük şora. Aman aman, aman aman, aman ayda dibi dalın. Tahta qatta qalıbdı, gözəl isa bulağı. Tahta qatta qalıbdı, gözəl isa bulağı. Açık yanın uları, bu leyli, cıdırda kefeyli yerim, bu leyli, açık yanın uları, bu leyli, ay bu leyli, bu leyli, bu leyli, açık yanın uları, bu leyli. Azizim Laçın Şuşa, elden gedib bir Şuşa. Əzizim Laçın Şuşa, əldən gedibdir Şuşa. Şiraqdan bir şey çıxmaz, ümid qalıb George Bush'a. Şiraqdan bir şey çıxmaz, ümid qalıb George Bush'a. Ay muleyli, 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 ümid qalıb George Bush'a. Şiraqdan bir şey çıxmaz, ümid qalıb George Bush'a. Təzə il gələndə təzə vədlər verilir. Yaxşı çıxış edənlər, hey, hey, milli vəkil seçilir. Yaxşı çıxış edənlər, ay mənim əzizlərim, milli vəkil seçilir. Sinəmə dağı Ermənistan dığası çəkdi sinəmə dağı gündən günə azalır hey, hey. Azərbaycan torpağı gündən günə azalır ay mənim əzizlərim Azərbaycan torpağı Bu da belə, rəhmətlik Mirzə Cəlil deyib ki, dünyada gözləməkdən betər şey yoxdur. İndi hamı nə isə gözləyir. Sözümün əvvəlində qeyd elədim ki, mən də gözləyirəm, deyir müsəlmanın sonrakı ağlı. Bax, mən həmin sonrakı ağlımızın işə düşməyini gözləyirəm. Vəssalam,
Gəlin birlikdə sonraki ağlımızın işə düşməyinə çalışaq və salamat qalaq.